rayonunun narı dünya şöhrətlidir. Onun da məncə elə bilirəm ki, ən brend məhsulu Göyçaydır. Göyçayda 100-ə yaxın nar növü yetişir. Ümumilikdə Azərbaycana da maraq bugün çoxdur. Eyni zamanda Azərbaycanın ayrı-ayrı regionlarına və o regionlarda biri olan, o rayonlarda aharlı-baxarlı rayonlarımızda biri olan Göyçaya da maraq çoxdur. Göyçaydakı bayrama maraq həddindən artıq çoxdur. Tədbirin təşkil olunduğu Göyçay şəhər stadionu xüsusi şüarlar, bayraq, plakat və lövhələrlə bayram sayağı bəzədilib. Göyçayda nar məhsullarının istehsalı ilə məşğul olan müəssisələrin məhsullarından ibarət yarmarkalar, müxtəlif sort nar və ondan hazırlanan məhsulların sərgiləri təşkil olunub. Eləcə də narla bağlı müxtəlif müsabiqə və oyunlar keçirilib. Qonaqlara nar şirəsi, nar şərab, nardança, eləcə də müxtəlif sort narların gilələri təqdim olunub. 11-ci Nar bayramı Azərbaycanın tanınmış incəsənət ustalarının çıxışları və atəşfəşanlıqla başa çatıb. Göyçay demişkən,